Bəli, doğma torpaqlarımızda həyat öz axarıyla davam edir. İşğaldan azad olunan digər ərazilərdə olduğu kimi Ağdam rayonunun Kəngərli kəndində də tikinti işləri sürətlə davam etdirilir. Birinci mərhələdə 1279 nəfərin köçürülməsi üçün kənddə 290 fərdi ev inşa olunacaq. Sonrakı mərhələdə qeyri-yaşayış binalarının tikintisi həyata keçiriləcək. Ən sonda kənd daxili yolların və kommunikasiya şəbəkəsinin inşasına başlanılacaq. İşlərin 2024-cü ilin sonuna dək yekunlaşması planlanır. Kəngərli kəndinin öz sakinlərini 2025-ci ilin əvvəllərində qəbul edəcəyi nəzərdə tutulur. Ağdam şəhərində 5 yaşayış massivi mikrorayonu və 12 kəndin tikintisi həyata keçiriləcəkdir. Eyni zamanda şəhər infrastrukturuna daxil olan daxili yollar və kommunikasiya şəbəkəsi, şəhər parkı, meşə parkı və inzibatlı mərkəz inşa ediləcəkdir. Hal-hazırda biz Kəngərli kəndindəyik. Kəngərli yaşayış massivində artıq göründüyü kimi tikinti işlərinə start verilib.